Zəngəzur dəhlizinin Azərbaycana aid hissəsində işlər 95% yekunlaşıb. Bununla belə, Ermənistan tərəfində TRIP layihəsinin icrasına dair işlərin ləng getməsi və ya dayandırılması ilə bağlı məlumatlar da var. Ermənistan mediası yazır ki, TRIP layihəsinin icrasının gecikməsində xarici faktorların, xüsusilə Rusiyanın böyük rolu var. 5-ci kolon daxil olmaqla Moskva İrəvana təzyiqləri artıraraq layihənin icrasının qarşısını almağa çalışır. Avqustun 8-də Vaşinqtonda Ağ Evdə imzalanan Tramp marşrutu hələ də icraya başlamayıb. Baxmayaraq ki, ABŞ həmin marşrutun açılması üçün 150 milyon dollar da pul ayırıb. Və ABŞ tərəfindən də mütəxəssislər gəliblər, baxıblar. İndi isə İrəvana Trumpın oğlunun gəlməsi gözlənilir. Burada da baxırıq ki, hələlik marşrutun tikintisi ilə bağlı işlər ləng gedir, yaxud da görülmür. Buna səbəb bir çox Ermənistanın üzərinə gələn təhdidlərdir. Əsas təhdid Rusiyadan gəlir və Rusiya yönümlü 5-ci kolon son zamanlar Ermənistanda siyasi vəziyyəti gərginləşdirirlər. Digər tərəfdən Ermənistanda dəhlizin tikintisinin icrasının yubadılmasına səbəb kimi gələn il İrəvanda keçiriləcək seçkilər də göstərilir. İrəvan daxilində layihəyə qarşı çıxan qüvvələr də göz ardı edilməməlidir. Ölkədə güc strukturlarının savaşı nəzərə alındıqda, layihənin icrası 2026-cı ildə Ermənistanda keçiriləcək seçkilərin nəticələrindən asılıdır. Ermənistan tərəfi hələ də Zəngəzur dəhlizinin açılmasına, oradakı işlərin həyata keçirilməsinə həyata keçirmir. Baxmayaraq ki, ABŞ-ın nümayəndə heyəti gəlib Zəngəzur dəhlizinə baxırlar. 140 milyon dollar vəsaitin ayrılması da nəzərdə tutulur. Amma Ermənistan baş naziri hələ siyasi iradə ortaya qoya bilmir. Və düşünürəm ki, bu seçkilərlə bağlıdır. Ermənistanda parlament seçkiləri keçiriləndən sonra Nikol Paşinyan növbətdə və qələbə əldə etdikdən sonra düşünürəm ki, Zəngəzur dəhlizi açıla bilər və oradakı işlər həyata keçirə bilər. Ermənistanda hakimiyyət mübarizəsi, eləcə də Rusiyaya təzyiqlər Amerika Birləşmiş Ştatlarının diqqətindədir. Vaşinqton İrəvanda Paşinyana maddi və ya siyasi dəstək mexanizmindən istifadə edərək Kremlə qarşı təzyiqlərini artırır. Digər tərəfdən Ağ Ev Ermənistanda lazımi mühit formalaşdırmaqla həm də TRIP layihəsinin həyata keçirilməsi üçün mümkün variantları nəzərdən keçirir. Gedişat göstərir ki, İrəvan layihə ilə bağlı qərarını seçkilərdən sonra verəcək.